İnsanın rüşdü üç şeyləndir. Fiqh əsğər, fiqh awsat, fiqh əkbər. Çə istəyəsən aqlı rüşd verəsən, çə istəyəsən ürəyi, qəlbi rüşd verəsən, bu üç mərhələni gərək seyr edəsən. Fiqh əsğər, ahkam ilahini zindəcündə piyadə eləmək. Aqlan ahkam ilahini başa düşmək. Kim öyrət edəcək insana? Heç kəsə qulaq asmır öz bildiyimiz. Hazreti İsa deyir, mən ölünü diriltdim, amma bir dənə insana təbabət elədim, əsər qoymadı. Ya Nəbi Allah, ya Ruh Allah, hansı insan dedi, əhmək. Əhməqi təbabət elədim, dərman eləyəmədim. Necə əhmək kimdir? Burada o kəs ki, heç söz qəbul eləmədi öz dediyim. Əl-mucib birəyi. Fəslidir, onun fəsli. Bilir də insan bu cürdür fəsli. Mən deyən, mən. Aləm doludur bu məndən. Bu zehni insan nə qədər mən tolid eləyik adam üçün. Nə qədər mən tolid eləyik. Karxanı bafəndəci əzim zehni adamidir. Hey mən tolid eləyik, mən hər şəraitdə cürbacur, rənqabərəng insanı bütpərəst eləyik. Yəni insan fəsli ənbiyaya vardılandır. Fəsli qərizədə zindəcilik. Əksəri əbnai bəşər. Fəsləri fəsli qərizədir. Yəni o iki qərizələri, qərizə insan nə istəyir? Qərizə bir heyvan nə istəyir? İnsanın da bir sürü qəraizi vardı. Tamam fəaliyyəti, təlaşi, aləmdə bəray qərizəsidir. Hamı istəyir qərizəsini oluşturur. Bənabərən hamı öz başına fırlanır. Heç kəsin hərəkəti intiqali yoxdur. Hamının hərəkəti vəz'i var idi. Öz doğruna fırlanır. O iki insanda fəsli cədid yaradacaq, təğyir və təhəvvül yaradacaq hərəkəti intiqali insandır ki, mətafi insan ənbiya olar. Ənbiyanın doğruna fırlamasın.